Bu günlərdə xristianlar Pasxa bayramını keçirdilər. Ölkəmizdə də müxtəlif dinlərin nümayəndələri öz bayramlarını qeyd edirlər. Azərbaycanda Pasxa bayramı necə keçirilir? Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin direktoru Rəvan Həsənov Asan Radioya açıqlamalar verdi. Pasxa xristianlar üçün ən müqəddəs ay hesab olunur. Onlar əhd-i cədidə görə bunun İsa Peyğəmbərin çarmıxa çəkildikdən 3 gün sonra dirilməsinə həsr olunmuş bir bayramdır. Və Pasxa bayramı bilirsiniz ki, təqvimə görə sabit günü olmayan bir bayramdır. Yəni, qərb xristianları bunu Qriqoryan təqviminə görə, şərq xristianları isə Yuli təqviminə görə qeyd edirlər. Amma əsas etibarilə mart gecə gündüz bərabərləşməsindən bədirlənmiş ayın sonrakı ilk bazar gününə təsadüf edir və bu bayramda qeyd olunan bütün adətlər, mərasimlər ölkəmizdə də, kilsələrdə də sərbəst şəkildə icra olunur. Ölkə rəhbərliyi daim xristian icmalarını Pasxa münasibəti ilə özü şəxsən təbrik edir. Bu bayramda çox nadir bir mənzərə olsa da bütün dünyada, amma xristian bayramlarında müsəlmanlar da, yahudilər də, yahudi bayramlarında eləcə də xristianlarla müsəlmanlar. Ramazan ayında bilirsiniz ki, yenə də bütün icmalar hamısı bir yerdə qeyd edirlər. Bu da Azərbaycanın unikallığıdır, Azərbaycanın multikulturalizm siyasətinin əsas bariz göstəricilərindəndir. Əsas olan odur ki, Azərbaycanda bütün icmalar öz evlərində kimi özlərini hiss edirlər. Onların bütün ibadətgahları demək olar ki, sərbəst şəkildə açıqdır və hətta cəmiyyət buna o qədər hazırlıqlı və o qədər açıqdır ki, bəzi inkişaf etmiş ölkələrdə dini ibadətgahlar silahlı şəxslər tərəfindən, yəni polislər və yaxud da ki, mühafizə orqanları tərəfindən qorunduğu halda Azərbaycanda belə bir şərait yoxdur. Çünki Azərbaycanda cənab prezidentin həyata keçirdiyi multikulturalizm siyasəti öz müsbət bəhrəsini artıq veribdir. Rəvan Həsənov bildirdi ki, Azərbaycan xalqı da müxtəlif dinlərin və millətlərin nümayəndələri ilə mehriban şəraitdə yaşayır. Azərbaycan dövlətinin rəsmi dövlət siyasəti multikulturalizm siyasəti olduğundan Azərbaycanda bütün mədəniyyətlərə və bütün dinlərə sərbəst şərait yaradılmışdır. Azərbaycanda kilsələrin, sinagogların, məscidlərin fəaliyyəti açıq şəkildə təşkil olunmuş, insanların ibadətinə verilmişdir. Dövlət dini ibadətgahların təmir olunmasında, yeni dini ibadətgahların yaradılmasında birbaşa özü yaxından iştirak edir. Dini icmaların fəaliyyətinin təmin olunması üçün maddi mənəvi dəstək göstərir və bu çərçivədə Azərbaycanda olan xristian icmaları da daim dövlətin xüsusi diqqət və qayğısını hiss etmişdir. Azərbaycanda bilirsiniz ki, katolik kilsələri, pravoslav kilsələri, protestan kilsələri, alban kilsələri, manastırları mövcuddur. Bu günləri dövlətin multikulturalizm siyasətini həyata keçirməsi əslində ölkəmizdə dini tolerantlığın möhkəmlənməsinə, dini radikalizm və dini ekstremizmin yox səviyyəyə gəlib çıxmasına, çox mədəniyyətli bir cəmiyyətin qurulmasına və vahid azərbaycançılıq ideologiyasının formalaşmasına çox böyük təkan vermişdir. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin direktoru Rəvan Həsənovun Asan Radioya açıqlamasını dinlədiniz.